Necə varlanma olar? Yahudulardan 6 məsləhət. Bu gün bütün dünya xalqları sözün əsl mənasında yahudilərə həsrətlə yanaşır. Çünki onlar yanaşdıqları hər işdə uğur qazanıb inamla irəlləyirlər. Kəsib yahudi onların ən qısa lətifəsidir. Çünki yahudilər düzgün üsullardan istifadə edərək varlanmanın bütün yollarını bələdtdidilər. Yahudilərin varlanmaq üçün 6 qızıl məsləhətini sizə təqdim edirəm. Məsləhət 1. Maddi durumunu yaxşılaşdırmaq istəməyən insan yoxdur. Güclü iradə və iddiali olmaq yahudilərin əsas sirridir. Onlar heç vaxt ruhdan düşmür, məqsədlərinə çatmaq üçün durmadan çalışırlar. Məsləhət 2. Yahudilər heç vaxt sevmədikləri işlə məşğul olmurlar. Onlar düşünürlər ki, insan yalnız sevdiyi işdən zövq alıb, işləmək həvəsini artıra bilər. Sevimli iş uğurlu gələcəyin zəmanətidir. Məsləhət 3 pulu artırmaq üçün daha yığımçı olmaq lazımdır. Hər maaşınızın ən azı 10%-ni kənara qoyub varlığını unudun. Qarşınıza məqsəd qoyun ki, bu pulu müəyyən məbləğə çatdırıb xırda biznes quracaqsınız. Məsləhət 4. Özünüzdə yatırım, yəni investisiya qoymaq mədəniyyətini formalaşdırın. İnternetə daxil olub xırda investisiyalardan böyük pullar qazanmağın yollarını öyrənin. Beləliklə əlinizdə olan pulları daha böyük kapitala çevirin. Məsləhət 5. Öz xırda maliyyə planınızı tərtib edin. Bu plan aylıq, hətta gündəlik qazancınızı yalnız lazımi əşyalara xərcləməyə kömək edəcək, düşünülməmiş xərclərinizin qarşısını alacaq. Məsləhət 6 və sonuncu məsləhət. Biznesdə digər sahələr kimi riskli işdir. Öz instinktinizə və intüisiyanıza güvənin. Qalbinizin səsinə dinləməyi bacarın, çünki insan orqanizmi təhlükəni İnamsızlığı çox vaxt düzgün hiss edir. Unutmayın ki, acı təcrübə özü də bizə böyük dərs verir. Odur ki, instinktinizi inkişaf ettirib mükəmməlləşdirməyin zamanıdır. Yehudilər düşünürlər ki, bu şərtlərə əməl edib varlanmamaq mümkündür. Özünüzə güvənin. Mütləq hər şey könlünüzdə olacaq.